Quliyev Natiq Mustafaoğlu. 1971-ci ildə Füzuli rayonunun Yuxarı Dilağarda kəndində anadan olub. Natiq və Namiq bu ailədə dünyaya göz açan əkiz qardaşlar idi. Hər iki qardaş könüllü olaraq Qarabağ uğrunda gedən döyüşlərə qoşulmuşdu. Natiq Quliyev 1992-ci ildə Füzulinin azadlığı uğrunda gedən qeyri-bərabər döyüşlərdə qəhrəmanlıq göstərərək canını fəda etdi, şəhidlik zirvəsinə yüksəldi. Bu gün qələbə bizimdir. 44 günlük vətən müharibəsində 1992-ci ildə şəhid olan qardaşlarımızın qanı alındı. Eləcə də Natiq qardaşımızın. Natiqin anası Figurə xanım o günü həsrətlə gözləyir ki, Natiqin Yuxarı Dilağarda torpağındakı məzarını ziyarət etsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin.